Gün ərzində onlarla avtomobil qəzası xəbəri alırıq. Elə ötən gün ölkə üzrə baş verən qəzalarda azı 6 nəfər ölüb, 8 nəfər yaralanıb. Əlbəttə, qəzaların əksəriyyəti yüksək sürətdən baş verir. Amma bu məsələdə sürücü diqqətsizliyinin rolu da az deyil. Yəqin ki, sükan arxasında mobil telefondan, WhatsApp-dan, hətta sosial şəbəkələrdən istifadə edən sürücüləri görmüsünüz. Baxmayaraq ki, Azərbaycanda yol hərəkəti haqqında qanuna görə sükan arxasında hərəkət zamanı əldə mobil telefon saxlamaq və ondan istifadə etmək qadağandır. Sürücülərin çoxu buna məhəl qoymur. Heç bunun cəriməsi də az deyil. 50 manat. Digər ki, nə yüksək cərimə, nə də baş verəcək hadisənin məsuliyyəti sürücünü narahat edir. Bəs nə etməli ki, belə halların qarşısı alınsın? Baş Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Rüfət Quliyev bildirir ki, sükan arxasında mobil telefondan istifadəyə görə hər il minlərlə sürücü cərimələnir. 2019-cu ilin 8 ay ərzində əldə telefon tutmaqla nəqliyyat vasitəsini idarə edən 19860 sürücü inzibati məsuliyyətə cəlb edilib. Baş Dövlət Yol Polis İdarəsi bir daha bildirir ki, sükan arxasında bu cür davranışlar olduqca təhlükəlidir. Sürücülər sükan arxasında telefondan istifadə etmək onların fikrinin yayılmasına səbəb olur və nəticədə özlərini həm də digər hərəkət iştirakçılarını təhlükəyə atırlar. Adam öz telefondan istifadə eləmir, amma telefonu qoyub gözünün qabağına, orada sosial şəbəkələrdə yazışır. Nə bilim, səsli mesaj görür. Diqqəti orada, nə bilim, videoya baxır filan. Bax, bu da təhlükəlidir. Ona görə də yaxşı olar ki, biraz təbliğat təşkilat işləri də aparılsın. Məsələn, sürücülərə bunun təhlükəli olduğu, diqqəti doğrudan da ayırdığı, yayındırdığı izah olunsun. Bax, məsələn, 90 km/saat sürətlə gedən avtomobilin sürücüsü 3 saniyə, 2 saniyə bu gözün oradan çəkmir, yola baxmır. 90 km/saat sürətlə gedən avtomobil 3 saniyədə 75 metr məsafə qət edir. Həmin o 75 metrlik məsafədə bu yola nəzarət etmədiyinə görə qaçılmaz qəza baş verir. Müsahibimin sözlərinə görə dünyanın əksər inkişaf etmiş ölkələrində sürücünün mobil telefonu əlində tutmadan qulaqcıq vasitəsilə yalnız danışıq aparmağa icazə verən müddəa var. Yəni, sükan arxasında mobil telefona toxunmadan danışıqlar aparmaq qəza şəraiti yaradacaq dərəcədə təhlükəli sayılmır. Elə bu yerdə nəzərinizə çatdırım ki, artıq Avstraliya hökuməti bu məsələnin həlli istiqamətində ilkin addımlar atmağa müvəffəq olub. Yəni, Avstraliyada sükan arxasında mobil telefondan istifadə edən sürücüləri aşkar edən yeni texnologiya təqdim edilib. Avstraliya hökuməti sükan arxasında sosial şəbəkələrdən istifadə edən sürücülərin şəklini çəkəcək kameralar quraşdırıblar. Sözə gedən texnologiya hələ ki yalnız ölkənin bir ştatında yoxlanılacaq və qanunu pozanlar $230 məbləğində cərimə olunacaqlar. Avstraliyalı ekspertlər iddia edirlər ki, telefonlardan istifadə edən sürücülərin qəzaya düşmə ehtimalı digər səbəblərdən qəzaya düşmə ehtimalından 4 dəfə çoxdur. Bəs Avstraliya təcrübəsi Azərbaycana gətirilə bilərmi? Hər halda gətirilsə udmuş olarıq.